Bayağı sual verdiniz ki, qarı olsa necə kəsilir? Onu bir dəfə də göstərdim. Məsələn, bayaq bu iki qara idi. Bu üç ağ idi. Əgər mən bu ikini də qara eləsəydim, bu üçün yolu olmayacaqdı. Küncdən küncə yolu olmur. Yol ancaq şaquli üfüqi istiqamətdə olur. Ona görə digərini buranı da ağ eləməkdim ki, üç yuxarıdan bu yolla gedə bilsin digərlərinə. Ağların əlaqəsi kəsilməz. 18-də də baxaq. Sətir üzrə 2 dənə 1 var, ortasındakı 5 ağdır. Sətir üzrə 2 dənə 1 var, ortasındakı 2 ağdır. Yuxarıdan aşağı 2 dənə 1 var, ortasındakı 5 ağdır. Yuxarıdan aşağı 2 dənə 2 var, ortasındakı 5 ağdır. Yenə ehtimala gedəcək bu. İçərisində 4 rəqəmi çoxdur. Gəlin bu 4 rəqəmindən başlayaq. Bu 4-ə əvvəlcə qara verək. Görək necə olur. Alınmasa dəyişib ağ verəcək. Qaranın qonşusu 1 ağdır. Qaranın qonşusu 1 ağdır. Bu 1 ağdırsa bu qaradır. Bu da qaradır. Qaranın qonşuları 5 ağdır, 4 ağdır. Qaranın qonşusu 2 ağdır. Bu 2 qara olsa yuxarıdakı birin əlaqəsi kəsilir. Ona görə bu 2 ağdır. Bu 2 ağdırsa bu 2 qaradır. Qaranın qonşusu 4 ağdır. Qaranın qonşusu 4 ağdır. Bu 4 ağdırsa bu 4 silinməlidir. Bunun qonşusunda 1 ağdır. Bunun qonşusunda 2 ağdır. Bu 2 ağdırsa, bu 2 silinməlidir. Daha sonra, qaranın qonşusunda 1 ağdır. Bu 1 ağdırsa, bu silinməlidir. Bu 1 ağ ola bilər, çünki qara olsa bu 5-in əlaqəsi kəsilər, bu ağdır. Bu 3 ağ olmalıdır, yoxsa 2-in əlaqə kəsilər, bu ağdır. Bu 2 də ağ olmalıdır, əlaqə kəsilməsin 5-in əlaqə, ona görə bu da ağdır. Alındı bu ihtimalla. A, C, Y sütunlarında A-da 2 dənə. C-də 2 dənə, Y-də 2 dənə. Bu da hitorilərimiz. Şöyle, mən təzə dərsi keçim. Sonra qayıdıb yenə suallarımıza baxacam. Bir dənə təzə dərsə baxaq. 246-cı səhifəni açın. Bugün biz məsələləri keçməyəcəyik. Məsələ ortada qalacaq. Sonra keçəcəyik məsələləri. Fiqur münasibətlərini keçəcəyik. Fiqur münasibətlərində artıq riyazi qayda deyə bir qayda yoxdur. Fiqur münasibətlərində ancaq şəkillərlə müəyyən hərəkətdə eləyəcək. Bu əlamətlər nədir? Nə eləyə bilərik? Yazıb bunu qrupunuza da atacağım sonra. Fırlanmadır, yer dəyişmədi, simmetriyadır, ortaq fiqurların seçilməsidir, fərqli fiqurların seçilməsidir. Rəng dəyişməsidir, sonra yer dəyişməsi var, qatlama var, kəsilmə var. Bu tip suallardır. Bunları göstərəcək sizə. Birinci suala baxaq. Birinci sualda həm yer dəyişmə var, həm də fırlanma var. Yer dəyişmə nə deməkdir? Biz burada baxırıq, üç bucağın içində dörd bucaqdır. Sonra baxırıq, dörd bucağın içində üç bucaqdır. Yerləri dəyişdi. Deməli, dairənin içində beş bucaqdırsa, bu dəfə də olacaq, 5 bucağın içərisində dairə, yəni B variantı və D variantı səhv olacaq, qalacaq A, C, Y. Kimin sualı olsa, söhbət yerinə yazsın, mən onu yenidən izah edeyim. Bir də içindəki xəttlər fırlanıblar. Fırlanma necə olur? Ya 45 dərəcə, ya 90 dərəcə və ya 180 dərəcə. Bu şəkildə fırlanmalar olur. Həmçin fırlanma saat əqrəb istiqamətində və saat əqrəbin əksinə istiqamətdə ola bilər. Burada 90 dərəcə fırlanıb, ona görə şaquli xəttlərimiz olub üfüqi xəttlərlə əvəz olunub. Deməli, bizdə də bunun içindəki şaquli xəttlər dəyişəcək, içində üfüqi xəttlər olacaq, yəni olacaq C variantı. Aydındır, amiyyəm. Dördüncü suala baxaq. Bir dəqiqə gözləyin.
Şahit Bey, bu yeni dersti yoksa yok? Yeni ders, bəli. Diğerlerinden o kalan suallara bakılmıyor. Məlim dedi ki, dərsi izah edeyim, qutarım, axarı da baxarım. Hə uşaq, özür sən. Təkrar deyirsiniz, yaxşı, deyək təkrar. Deməli, fiqurlar özləri yerində işib. Üç bucağın içində dörd bucaq idi. Daha sonra olub dörd bucağın içində üç bucaq. Deməli, dairə içində beş bucaqsa yerində işəcə olacaq beş bucağın içində dairə. Yəni, çöldə beş bucaq, içəridə dairə. Ona görə beynəndiyini sildik. Sonra içindəki xəttlər də yerini dəyişir. Burada şaqül istiqamətliydi. Dəyişib üfüqü olub. 90 dərəcə fırlanıb xəttlər. Yenə burada şaqül xəttlər fırlanacaq olacaq üfüqü istiqamətdir. Yəni C variantında olduğu kimi. Başqa sual yoxdur. Dördüncü sualda. Dördüncü sualda fiqurların yer dəyişməsi var. Müəyyən qədər hərəkət eləyirlər. Bir addım, iki addım, üç addım və yaxud bir nəqçədir. Plus işarəsinə baxsaq, plus işarəsi saat əqrəbi istiqamətində iki addım hərəkət eləyib, gəlib bura. Deməli, bizdə də burada plus işarəsi iki addım saat əqrəbi istiqamətində hərəkət eləyəcək. Sağ sol demir, ya saat əqrəbi istiqaməti, bir də saat əqrəbi nəqsi deyirik. Olacaq sol, yəni sağ əqrəbi istiqamətində gələcək bura, buradan qalxacaq bura. Yəni burada plus işarəsi olacaq. A-da yoxdur burada plus işarəsi. A səhv, B-də var, C-də var, D-də yoxdur. D səhv, E-də yoxdur, Y səhv. Qaldıq B ilə C-nin arasında. Üç bucaq isə sağ əqrəbinin əksinə iki addım gedir. Gəlir bura. Bizdə də bu üç bucaq saat əqrəbinin əksinə iki addım geçsə sola, oradan aşağıya. B-də burada üç bucaq var, amma C-də burada üç bucaq yoxdur. Ona görə C-də səhvdir, cavab olur B variantı. Dairə isə saat əqrəbi istiqamətində bir addım gedir. Buradan bura gəldi. Bizdə də dairə bir addım gedəcək saat əqrəbi istiqamətində olacaq burada. O da yenə B variantında olduğu kimidir. Sualımız yoxdur. Müəllim, mümkündürsə birinci suala izah edə bilərsiniz. Aysun, deməli, plus işarəsi sağ əqrəb istiqamətində bax, belə gedir. İki addım keçir özündən sağdakı xanaya. Bax, buradadır. Deməli, burada da plus işarəsi saat əqrəbi istiqamətində, bax, bu istiqamətdə getməlidir iki addım. Saat əqrəbi istiqamətində dolanda gəlir düşür, bir sola keçir. Buradan bir sola keçir, bir yuxarı çıxır. Saat əqrəbi çünki, bax, belə fırlanır. İki addıma gəlir düşür bura. Üç bucaq saat əqrəbinin əksinə hərəkət edir, plusun əksinə gəlib bura düşüb. Deməli, bu üç bucaqda indi belə gedəcək, bura gəlib düşəcək.
O da yine B variantında olduğu kimi. Dişi 3 plus burada olsun, 3 bucaq burada olsun. Daire ise sağ dəqiqə bir istiqamətində bir adım gelir. Buradan gəlib bura düşüb. Deməli, burada da daire buradan gəlib düşəcək bura. Selcan, birinci sualda figurların həm yeri dəyişib. Üst bucaq içində kvadrat, kvadrat içində üst bucaq. Bir-birinə yeri dəyişib. Həm də içindəki xətt dəyişib. Şaquliydi, üfüqü olub. Demək, orada da dairə ilə beş bucaqlı yerin dəyişəcək. Ona uyğun olaraq içindəki xəttlər də dəyişəcək. O da C variantındadır ki, beş bucaq içində dairədir. Həm də xəttlərin yeri dəyişib. Növbəti, altıncı sualda. Altıncı sualda həm qatlanma var, həm fırlanma var. Aşağıdan yuxarı qatlamışıq. Aşağıdan yuxarı qatlayanda bu ox işarəsi gəlib düşür bura. Hətta gəlir düşür bura. Əksin olur. Qatlananda simmetrik vəziyyətdə. Yəni tam şəkilin eynisini yox, əks vəziyyətini alırıq. Yoxlamaq üçün özünüz bir dənə orada salfetə və yaxud bir kağıza, salfet yaxşı ki, arxası görsən, çəkib yuxarıya qatlasaz, görəcəksiniz ki, əksinə düşür. Sonra aldığımız bu şəkilin artıq aşağı hissəsi olmayacaq. Çünki qatladığımıza görə aşağıda heç nə qalmayacaq. Həmin bu aldığımızı da 90 dərəcə sağ dəqiqə bir istiqamətində fırladanda olur. Hara tələssə? Ta. İndi eyni şəkildə aşağıdakını eləyirik. Bu xəttlər yuxarı qatlananda yenə də istiqaməti dəyişmiş olacaq. Həfidən ağ olan yerləri biz şəffaf kimi qəbul edirik. Yəni ki, o üstə düşəndə heç nəyi dəyişə bilmir. Bu xəttlər düşür bura və onun aşağısı silinir. Aşağı silinəndən sonra bunu 90 dərəcə fırladırıq. 90 dərəcə fırladanda bunun bu gözləri belə düşür. Xəttlər isə yenə istiqamətini dəyişmiş formada olur bu tərəfdən. Həm yuxarı qatlayanda istiqamət dəyişir, həm fırlayanda istiqamət dəyişir. Ona görə cavabımız olur A variantı. 7-ci suala baxaq. 7-ci sualda isə kəsməkdir. Bunun yarısını kəsir. Bu cavab alınır. Variantlardan da hansını kəssək bu cavab alınır? A variantını kəssək, həmin bu cavabı almış olarıq. Cavab olur A variantı. B niyə olmur mənim? B-nin içindəki xəttlərə diqqət elə, özü kəsim görsədim. Başa düşdüm mən, başa düşdüm. Yeni olmur, yerdə də kəsəndən sonra aşağısı çox az məsafədə qalır. Bu ölçüyə uyğun gəlmir, Selcan. Ona görə A variantı, ölçü də önəmlidir.
Sonra baxaq növbəti sual tipinə. Onuşa baxaq, 13 riyazi qaydı ilə həll olunur. Bunun yuxarısı 2-dən 5 alınıb. 3 vahid artıb. Nəyin üstə 3 gəlsək 6 alınar. 3-ün üstə 3 gəlsək 6 alınar. Ona görə A, B, D, səhvdir. Aşağıda sol tərəf 6-dan 4 alınıb, çıx 2 qaydası ilə. Nədən 2 çıxsaq 6 alınar, 8-dən 2 çıxsaq C-də də, Y-də də 8 veriblər. 3-ün üstə neynəsək 4 alınar, üstünə 1 gəlsək 4 alınar sağ tərəfdə. İndi nəyin üstünə 1 gəlsək 2 alınar, 1-in üstə 1 gəlsək 2 alınar. Olur C variantı. Növbəti. Aysel, başa düşmədim sualını. Sağ dəqiqə istiqaməti dəyişənlərdə. Hə, nümunə göstərim, yaxşı göstərirəm. 24-də baxaq biz. 24-də eynilərin seçilməsidir. Bu, yuxarıdakı şəkildə. Bu kvad düzbucaqlılar və romblar eynidir. Amma bu elipslər eyni deyil. Birinin yuxarısı qaradır, birinin aşağısı qaradır. Ona görə burada bu eyni olanları seçiblər. Biz də aşağıda baxırıq ki, bu ikisi eynidir, bu ikisi eynidir. Amma bu iki dənə şəklimiz, bu duz qabıya oxşar şəkillər bir-birindən fərqlidir. Ona görə cavab olur A variantı. Amma elə misal tipi də ola bilər ki, yuxarıda görərik ki, eyniləri yox, fərqləri seçib yazıb. Biz də aşağıda fərqləri seçib yazarıq. Elə olanda da, yəni o tipli suallarda var ki, bəziləri eyni olur, bəziləri fərqli olur. Qırxa baxaq, bir də 42-yə baxaq, 42-də sadə əqrəb istiqamət durumunu göstərəcəm əsəl. Bəli, 40-da nə baş verir? Bu yuxarıdakının rəngi dəyişib olub qara. Soldakının da rəngi dəyişib olub qara. Bu biri ikisinin yeri dəyişib, içərdəklər çıxıb çöl tərəfə. Deməli, bu dairə nə inirmiş? İkisinin rəngini dəyişirmiş, ikisinin yerini dəyişirmiş. Aşağıda ulduz nə inir? Bu yuxarıdakının yerini dəyişir. Digər üçünün isə rəngin dəyişir. Bunun da rəngi dəyişdi, bunun da rəngi dəyişib. Üçünün rəngini birinin yerini dəyişir. İndi biz sualı almaq üçün əvvəl plusun qaydasını tətbiq edəcəyik, sonra dairənin hər ikisini tətbiq edəcəyik. Plusun qaydasına görə plus nə edir? Yuxarıdakının yerini dəyişirdi. Bu kvadratın yeri dəyişəndə çıxacaq çölə. Digər üçün isə
Rəngin dəyişir. Bu çöldədir. Yenə çöldə qalır, amma rəngi rənglənir. Bu çıxır çölə, rəngi rənglənir. Bu üstdən çölə çıxmır, öz yerində qalır. Amma rəngi rənglənir. Bu da öz yerində qalır, yəni çöldə qalır, rəngi rənglənir. Daha sonra biz dairənin qaydasını yerinə yetiririk. Dairənin qaydasına görə yuxarıda ikisinin rəngini dəyişirdik, aşağıda ikisinin yerini dəyişirdik. İndi buna baxacaq, daha soldakına yox, ikinci olana baxacaq. Bu yuxarıdakının rəngi dəyişəcək olacaq, çöldə qara. Bu soldakının rəngi dəyişəcək olacaq, çöldə ağ. Digər ikisinin isə yerin dəyişəcək, rəngi olduğu kimi qalacaq, amma çöldəki içəri keçəcək, içərdəki çölə çıxacaq. Cavab olaraq uyğun gəlir D variantına. D variantı bu şəkildən eynidir. Sonra 42-yə baxaq. Qırxıdan eyniyib. Bu şəkilləri şərti olaraq nömrəliyək birinci, ikinci, üçüncü, dördüncü şəkillərdir. Əvvəl dördüncünü 90 dərəcə, üçüncünü 90 dərəcə fırladıb, qoyub sadə əqrəb istiqamətində. Sonra birincini 90 dərəcə fırladıb, qoyub. Daha sonra dördüncünü 90 dərəcə fırladıb, qoyub. Sonra da ikincini 90 dərəcə fırladıb, qoyub. Yəni, hər birini 90 dərəcə fırlatmaqla yığıb burada sırayla. Əvvəl üçüncü, sonra birinci, sonra dördüncü, sonra ikinci. Biz də həmin sırayla bura 1, 2, 3, 4 nömrəliyək. Əvvəl üçüncünü 90 dərəcə fırlatsaq, ayçı fırlanmaq istəyirəm. Bax, sadə qəbə sıqanında fırlanır. Olur belə. Sonra birincini fırladıb qoyanda eyni şey olur, bir fərq eləmir. Daha sonra dördüncünü fırladıb qoyuruq. Bu şəkildə olur. Sonra ikincini fırladıb qoyuruq, o da fırladanda fərq eləmir. Elə dairə içində kvadrat olur. Cavab olur A variantı. Növbəti. Müəllim, üzr istəyirəm. A variantında axı yazdığımızla variant üst-üstə düşmədi elə bil. Yəni, diqqətlə bax. Yazdığımızda diaqonal, üst uzaqdan diaqonal keçir. Mən səhv seçmişim. Düz deyirsən, mən səhv seçmişim amma. Üçüncünün fırlanmağızını mən səhv seçmişim, yox. Yəni, variant düzdür. Onu fırladan da üstdən aşağı olmalıdır. Sonra altmışa baxaq. Kərim, hər şifrələr kimi baxa bilərsən, o sıra nömrəsi kimidir də, onsuz da. Olar. Sadəcə fırlamağı nəzər almalısın. Altmışıncı sual uşaqlar, ağ-qara sualdır, çox maraqlı sualdır və imtihana da çox düşən sualdır. Nə vaxt görsəz ki, bax, belə ağlı-qaralı şəkillərdir, ikisini toplayıb, üçüncünü alıb. Deməli, hələ sualın şəkillərinə fikir vermədən yanına 4 dənə düstur yazırsınız. Ağ plus ağ bərabərdir. Qara plus qara bərabərdir. Ağ plus qara bərabərdir. Bir də qara plus ağ bərabərdir.
Bu 400 soru yazandan sonra bu qayıdırıq suala baxırıq ki, bunun cavablarını tapaq. Bax, bu şəklin bu hissəsi ax. Digər şəklin eyni hissəsi ax. Üçüncü şəklin eyni hissəsi qara. Yəni, ax plus ax bizə nə verilmiş? Qara verilmiş. Qara plus qaranı axtara. Bu şəklin bu hissəsi qara. Bu şəklin bu hissəsi qara. Üçüncü şəklin eyni hissəsi ağ. Yəni qara plus qara bizə ağ verirmiş. Sonra ağ plus qaraya baxırıq. Bu şəklin yuxarısı ağ. Bu şəklin yuxarısı qara. Bu şəklin burası qara. Ağla qara, qara verirmiş. Bir də qara ilə ağ. Birini də aşağıdakı nümunədən göstərim. Hamısını eyni yerdən göstərim. Amma fərqi yoxdur yəni. Bunun burası qara. Bunun burası ağ, bunun burası qara. Deməli, qara ilə də ağ bizə qara verilmiş. Bu cavablar həmişə eyni olmayacaq. Ha? Məsələn, başqa bir misalda ağdan ağ ucu qara yox, bizə ağ da verə bilər, boz da verə bilər. Yəni, hər dəfə onu yuxarıdakı nümunələrdən, verilənlərdən tapırıq, sonra həll edirik. Sonra... Yəni, biz nəyisə əzbərləmirik. Bir də bu ağla qara, qara ilə ağ deyəcək, ikisi də qaradır da, niyə ikisində yazdıq? Elə misal olur ki, eyni olmaya bilir, fərqli də ola bilir. Biz də əvvəldə bilmirik ki, eyni edir, fərqli də, ona görə hər misalda məcbur olub, ikisində yazmalıyıq. İndi gələk bu variant sualımızı həmin qayda ilə həll edək. Bu şəkilin bu hissəsi qara, digərinin həmin hissəsi qara. Qara ilə qara bizə ağ verirdi. Deməli, bunun burası ağ düz gəlir. Bunun burası amma qaradır, səhvdir. Bunun burası ağ düz gəlir. Bunun burası ağ düz gəlir. Bunun burası ağ düz gəlir. Sonra ikinci hissəsinə baxıram. Bunun burası ağ, digər şəkildə eyni yer ağ. Ağla ağ bizə qara verirdi. Amma A'da ora ağ veriblər. A səhv. C-də həmin yeri ağ veriblər. C-də səhv. D-də düz gəlir. Y-də düz gəlir. Aşağı hissəsi ağ. Burada aşağı hissəsi qara. Ağla qara bizə verirdi qaranı. D-də bu aşağı hissə qaradır. Y-də bu aşağı hissə qaradır. Sonra bu hissəsinə baxırıq. Qara, ax. Qara ilə ax bizə qara verirdi. D-də bu hissə qaradır, amma Y-də bu hissə ağdır. Y-də səhvdir, deməli düzgün cavab deyilmiş. Sual yoxdur. Ev tapşırığınız uşaqlar. Fiqur münasibətlərinin hamısı. Nə varsa hamısı. Bir də şəkil cədvəlləri var növbəti dərs. Oradan 35 dənəsi. Birdən 35-ə qədər. Şəkil cədvəlləri də bu bölmənin eynisidir. Yəni, arada heç bir fərq yoxdur. Sadəcə, orada şəkillər cədvəlin içərisində verilib. Bəziləri soldan sağa, bəziləri üstdən aşağı həll olunur. Elə misal var ki, həm soldan sağa həll eləmək olur, həm üstdən aşağı həll eləmək olur. Daha orada izahlıq elə də bir şey yoxdur. Bir dənəsini də bir göstərmək üçün vereyim. Məsələn, birinci sualda. Məsələn, birini sağa baxsaq, soldan sağa doğru 30 dərəcə fırlanır hər dəfə saat əqrəbinin əksinə. Bu fırlanır, bu alınır, bu fırlanır, bu alınır, bu fırlanır, bu alınır. Eyni şəkildə ikinci sətirdə fırlanır, üçüncü sətirdə bu fırlanır, aşağıdakı alınır, bu fırlanır. Bu alınır, bunu da fırlatsaq, alınacaq G variantı 30 dərəcə fırlatsaq. Və digərlərdə həmin qaydalardır. Necə biz cədvəl dərsində olsa fərqli bir şey yazmamışdıq. O, riyazi cədvəlləri deyirəm. O, əvvəlcəki dərsin təkrarı idi cədvəl içərisində. Bu da eyni şəkildə. Ramal 13-cü sınağa bu gün keçdiyimiz mövzular da düşəcək. Şəkil sualları da düşəcək. Bir də niyə qədər keçdiyimiz mövzular.
Kerim, figur münasibətlərindən hamısı buradan da 1-dən 35-ə qədər, 35 dənəsini verəcəm. Dərsimizin də video yazısını yazsın, atacağım bugün, akşama kadar atacağım. Çünkü dersim olacak, başın karşılayacak dersi ama ortada vaxt edib yine göndereceğim size. Sualınız yoktu. Online ders olduğu için, Kerimdi, sualını de sonra. Kerim, mövzuları mənim mümkün qədər dərslərdə görsünüz, sizə quiz işlədirəm. Elə quiz işlədirməkdə məqsədim odur ki, yəni siz onu hər dəfə heç olmasa yada salmış olarsınız, yaddan çıxartmayasınız. Bir də biz, mən dərs yanvar ayı boyunca, yəni dekabrın sonunda biz proqram bitirəcəyik. Yanvar ayı, bir də fevral ayının sonlarına qədər, yanvar ayı bitir, fevralda da hərisə bir 20 gün, 25 gün, indi imtihan olma vaxtından asıl olaraq. Yani biz dayanmadan təkrar eləyəcəyik. Özün necə eləyə bilərsən, artıq özün çoxlu test işləməlisən. Bax gör, tapkına, bizim öz kitabımızı təzədən işlə və yaxud məsələn, o da sizin əksəriyyətinizin qrup yoldaşı və yaxud bir tanışı başqa bir kursa hazırlığa gedir. Onlardan al kitablarını, kseriksini çıxart, bir iki vərəqin hər dəfə biraz test işlə ki, bu vərdiş yarada bilərsiniz. Neyse diyecektim size. Hə, uşaqlar. Kakuro ile Fitoşiki kaldı. Biraz online olduğu için vaxt məsələsi yaxşı çatdıra bilmirəm. Birazdan da mənim dərsim başlayacak 15:30-da. O hansı qruplara ki, kimlərə ki Kakuro'ya, Fitoşiki'ye baxmamışam, gələn dərsdə kim hansını desə təzədən izah edəcəm onlara dərsdə canlı-canlı. Əsas bu dərsi sizə keçmək istedim ki, geri qalmayasınız. Çünkü növbət həftə sınaqda hamısını bitirmiş olasınız. Kiminsə sualı varsa desin, yoxsa çox sağ olun, canlı-canlı görüşərik. Çok sağ olun, teşekkür ederim.